Tanıyır özünü. Bilir həlak səbəbini, bilir qəlblərinin daşlaşmasının səbəbini. Çünki batil əhli ilə oturur. Ahirətə yəqinlikləri zəifdir. Yalanlayırlar ahirəti və bütün dedikləri cəhənnəmin qapısına aparan yollardır. Ona görə qəlbində Allahın ayələrinin, Peyğəmbərinin hədislərini zəiflədən hər bir yoldan uzaq ol. Allahın hədlərinə qarşı səni cürətləndirən, qəlbində batili əzəmətləşdirən hər bir dəvətçidən uzaq ol. Baxma necə fəsahətli, bəlağətli, gözəl danışır. Bax nəyə çağırır. Baxma tabi olanlar ona çoxdur yoxsa az. Bax sünnətə çağırır yoxsa fitnəyə. Baxma parlaq xitabına, bax Allaha yaxınlaşdırır, yoxsa o da. Və ən əzəmətli nicat odur ki, qul özünü qorusun cəhənnəmdən. Eləcə də ailəsini qorusun cəhənnəmdən, ona aparan səbəblərdən. Niyə də yox, Rəbbin əmr edir sənə bunu. Ya eyyühəl-ləzīnə əmənu qu anfusakum və əhlikum nara. İman gətirənlər, özünüzü və ailənizi oddan qoruyun. Başla öz nəfsindən, bağla öz evin üçün fitnə qapısını, tərbiyə et evindəkiləri namazla, Quranı əzəmətləşdirərək, Allahın nəzarətində olduğunu onlara dərk etdirərək, harama nifrət etdirərək və görsən ki, əksər insanlar övladları üçün dünya kasıbçılığından qorxur, lakin axirət kasıbçılığından, cəhənnəm və axirət əzabından qorxmur. Və ağıllı qul, dərk edən qul o kəsdir ki, başa düşür ki, cəhənnəm yolu qiyamətdən başlamır. Əksinə cəhənnəm yolu bu dünyadan başlayır. Bir şübhə, bir şəhvət, bir haram baxış, bir asi söz, kəlmə, pis yoldaşlar, zəlalət dəvətçilər, günahda israrlıq, Allahın məkrindən əminlik qul üçün o qapını açır. Qəlbi üçün o qapıları açır, sonra da bağlamır və Allahın rəhmətindən Allah Teala qorxuzub səni odu ilə. Lakin onu ilə də kifayətlənməyib, sənə nicat yolunu göstərib ki, Allah Teala cənnətə çağırır, məğfirətinə çağırır, onun üçün hidayətə çağıran elçilər göndərib, nur yolu olan bir kitab nazil edib, nicat səbəbi olan sünnəsini verib, müsəlman cəmaatı bir sipər, bir qala edib sənin üçün, doğru yolda olmağı salamatlıq edib, tövbə qapısını açıq edib, nə qədər ki ruh hulqumundan çıxmayıb. Hüzeyfə radiyallahu anh o deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm o dəvətçiləri xatırladandan sonra yönətdi bizi cəmaatda olmağa, müsəlman cəmaata tabi olmağa, onların imamına tabi olmağa və çəkindirdi təfriqəçilikdən, azğın firqələrdən. Ona görə nəfsini hesaba çək, hesaba çəkilməmişdən əvvəl. Əməlləri ölç, özün ölçülməmişdən əvvəl. Bax qəlbimə nə təsir edir, övladlar bu kim yönəldir, evinə nə və kim daxil olur, onların fikirlərini kim düzəldir, bax günahları kim asanlaşdırır. Bir kəlmə, eşitdiyin bir kəlmə ola bilsin ki, səbəb olsun sənin üçün fitnə qapısı açsın.